Yardımlı rayonundan studiyamıza daxil olan saysız müraciətləri nəzərə alaraq şikayətlərin yerində araşdırılması üçün əməkdaşımızı yardımlı rayonuna ezam etdik. Şikayətdə göstərilən faktların nə dərəcədə həqiqətə uyğun olduğunu araşdırarkən nələrlə qarşılaşdıq? İlk öncə 10 nəfər ailə üzvünün yaşadığı evin yanaraq külə dönmüş yardımlı rayon sakininin müraciətinə münasibət bildirək. Vətəndaş bildirir ki, hadisə yerinə gec də olsa yardımlı rayon icra hakimiyyətinin fövqəladə hallar komissiyasının sədri həm də başçının müavini gəlsə də bugünə qədər heç bir nəticəsi olmamışdır. 10 nəfərdən ibarət ailə kənd sakinlərinin verdiyi sığınacaqda məskunlaşıblar. Vətəndaş dəfələrlə icra başçısının qapısının ağzında günlərlə gözləsə də uzun müddətdən sonra başçının qəbuluna düşməyə nail olub. Lakin başçı onu dinləmək əvəzinə isti kabinetində televizor izləməklə məşğul olub. Vətəndaş sözünü bitirdikdən sonra əvvəlcə 200 manat, daha sonra isə 500 manat təklif edərək vətəndaşa gedib özü üçün ev tikməsini təklif edib. Başçının düşüncəsinə görə yardımı da 500 manata ev tikmək mümkündür. Əslində isə vətəndaş bildirir ki, başçı bu hərəkəti ilə onu dolayırmış və o da başçının bu çirkin hərəkətinə etiraz edərək kabinetdən uzaqlaşıb. Daha sonra ölkə başçısına telegram göndərmək üçün rayon poştuna üst tutub. Poştun müdiri isə şikayətçiyə bildirib ki, telegramı başçıya məlumat verib razılığını almamış göndərə bilmərik. Poştun müdiri başçının müavini ilə əlaqə saxladıqdan sonra telegramı qəbul etməkdən imtina edib. Bundan sonra vətəndaş bizə üst tutaraq səsini ölkə başçısına çatdırmağımızı xahiş edib. Düşünürük ki, yardımı da icra başçısının yaratdığı vəziyyət və qoyduğu şəxsi qanunsuz qadağaları anladıqdan sonra yardımlı sakinlərinin hansı vəziyyətdə yaşadıqlarını rahatlıqla anlamaq olur. İndi isə problemi vətəndaşın öz dilindən eşidək. Mən 11 dekabrda evim yanıb, dövlətdən, icra başçımızdan yardım etməsini xahiş elədim, məni qəbul eləmədi. Mənə dedi ki, mən ona məlumat verdim ki, evim yanıb, 10 nəfər ailə çöldə qalmışıb, qış günüdür. 3 evdə rayonda, kətdə 3 evdə yerləşmişik. O mənə bildirdi ki, mən sənə ən böyük məbləğdə yardım yazmışam, cəmi 200 manat. Mən bu 200 manatı qəbul eləmədim. Yardımların icra başçısının müavini o mənə bildirdi ki, o mənə aidiyyatı yoxdur. Zəlzələ olarsa, daşqın olarsa, nə olarsa, onda mən gəlib baxaram. Nə başçı baxmır, nə də müavin baxmır. Heç bir köməkliyi deyil eləmədilər. 200 manatdan sonra məndən yenidən başçı ərizə aldı. Dedi, sənə böyük məbləğdə kömək eləyəcəm, evi tikərsən. Sabahsı mən çağırdılar, dedilər, 500 manat təklif elədim, mən yenə ona qəbul eləmədim. Yəni, o 500 manatdan ev tikmək mümkün deyil. Başçı bir dəfə də mənim evimə gəlmək. Başçının idarəsi ilə mənim evimin arası asfalt yoldu cəmi 2 kilometrdir. 2 kilometr də deyil. 1 kilometr 800 metrdir bəlkə də. O oradan oraya gəlməyi, maraqlanmayıb heç nə. Mən başçının qəbulunda olanda ayın 14-də icra başçının müavini Azər xanlıyı başçı, bir də mən Zakir İmanovla bir yerdir, dördümüz. Mən başçıya müraciət edirəm, dərdimi anladıram, deyirəm, mənim 11, belə 10 nəfər ailəm 3 evdə yerləşib, küçədə qalıb, onun bunun evində qalıb. Amma o mənim 70 yaşım olmağına baxmayaraq, o mənim sözümə fikir vermir, mən deyəm evim yanıb, o televizora açıb televizora fikir verir. Sonra bu haqda mən prezidentə telegram aparmaq istədim. Rayon mərkəzi poştuna getdim. Orada telegramını verəndə telegramı poştun müdiri də mənə dedi, mən bunu başçıya gələk xəbər verəm də oraya belə bir məlumat var. Azər müəllimlə danışdı. Azər müəllim mənə təkid edir ki, sən telegrama vurma. Nə üçün telegrama vurmayayım? Mənim prezidentimdir. Sənin prezidentindir, mənim də prezidentimdir. Mən prezidentimə dərdimi anladım. Evim yanar, evimin tikintisində köməklik etməsin xahiş edirəm möhtərəm prezidentimizdən. Yardımlı icra hakimiyyətinin başçısı, sizə səslənirik. Yəni siz ölkə prezidentinin son ciddi xəbərdarlıqlarını eşitməmisinizmi? Yəni siz bu qədərmi özünüzdən razısınız? Son günlər cənab prezidentin xəbərdarlıqlarının nəticəsi olaraq bəzi icra başçılarının necə həbs olunduqlarını görmürsünüzmü? Bizə elə gəlir ki, siz görürsünüz, sadəcə özünüzü vətəndaşın ağası hesab edirsiniz və bu boş xəyallardan əl çəkmək sizə ağır gəlir. Əmin olun ki, ölkə prezidenti yardımı da ağalıq hökmranlığınızda mütləq məlumatlanacaq və aqibətinizin necə olacağını indidən düşünə bilərsiniz.